Ukrayna hərbçiləri bütün istiqamətlərdə, xüsusən də Baxmut ətrafında cinahlar boyunca irəliləyir. Bunu Ukrayna Müdafiə Nazirinin müavini Anna Malyar deyib. Ukrayna Silahlı Qüvvələrinin baş komandanı Valeri Zaluzhin Washington Post qəzetinə müsahibəsində Kiyev tərəfdaşlarını silah tədarükünü artırmağa çağırıb, həmçinin Ukraynanın hələ də müasir qırıcı təyyarələr almamasına və hava üstünlüyünə malik olmamasından təəssüflənib. General deyib ki, qərbdə Ukrayna ordusunun irəliləyişinin gözlənildiyindən daha yavaş olması ilə bağlı şərhlər onu qıcıqlandırıb. Bu, bütün dünyanın baxdığı, mərc etdiyi və ya buna bənzər bir şov deyil. Hər metr qanla alınır, deyə Zaluzhin əlavə edib. Buna cavab olaraq Amerika Birləşmiş Ştatları Silahlı Qüvvələrinin Birləşmiş Qərargah Rəisləri Komitəsinin rəisi General Mark Milley Kiyevə əllərindən gələn hər cür köməyi göstərdiklərini bildirib. Bu arada Ukrayna prezidenti Vladimir Zelenski Kiyevdə İspaniyanın baş naziri Pedro Sançeslə görüşüb. Zelenski İspaniyanın baş nazirinə səfərə verdiyi dəstəyə görə təşəkkür edib. Ali Radanın deputatları qarşısında çıxış edən Pedro Sançes Ukraynaya 55 milyon avro dəyərində yeni yardım paketinin ayrıldığını da açıqlayıb.